Salam değerli dostlar, hoş gördük her birinizi. Değerli dostlar, bak gördüğünüz gibi bir xeyriyyatçı BİB'nin obyektidir bura. Her zaman ihtiyacı olan insanlara yardım edir. İnşallah seçiliş edeceğim. Videomuzu sona kadar izleyip bilirsiniz ki bura kimindir. Bak bu obyektdə kazandığı pullardan ehtiyacı olan insanlara yardım edən bizim Turas bibimizdir. Salam, sabahın xeyir ay Turas bibi. Necəsən, nə var, nə yox? Həmişə iş başında, Allah işinizi avand eləsin, Allah obyektinizdən xeyir versin. İşlər nə tərz edir? Şükür, Allah həmd olsun. Yaxşı işlərimiz gedir. İnşallah bundan sonra da lap yaxşı olacaq. İnşallah. Nəfədim. İmkanı çatır deyə daha da güclü yardımlarımız olar. İnşallah. Allah kömək olsun, sizə hoş gəlmişsiniz, həmçə siz gələsiniz. İzləyicilərimizə sözüm nədir? Burada səni hamı tanıyır. Burada izləyicilərimizə, dəyərli izləyicilərimizə sözüm budur ki, Bakı şəhərində yaşayan hansı izləyicimiz varsa, hər vaxt qonağım olsun, gözüm üstündə yerim var. Rusiyada olan bacı qardaşlarımız da Azərbaycana haçan gəlsələr, gözüm üstündə yenə yerləri var, qonağım ola bilərlər. Mən də neftçilərdə oluram, yəni obyektimiz neftçilərdədir, inşallah Allahın izniyle. Hara yaxındır bura, neftçilərdə? Metroya yaxındır, elə? Metroya yaxındır, hər tərəfli metroya yaxındır. Elbim metronun iki başından da bizim tərəfə çıxış var, Mafley Parkı tərəfdir, belə deyim də. Kim gelmek istese gözümün üstünde yeri var. Döner de özüm birin siftesini yiyip analiz edeceğim dostlar. Ne tercih edeceğim de. Çünkü Allah həmd olsun ki gelen müşterilerimiz narazı kalmır. Ustam da çok güzel el işi var. Çünkü ben biraz bahsettim kafesimdi. Ustam da çok güzel el işi var. Birini yiyen beşini aparır. Şükür Allah'a. Laf yaşı. Allah xeyir versin. Allah çörəyinizi daha da bol eləsin. Çok sağ olun. Siz de hoş gelmişsiniz Akif Hanım. Çok sağ olun. Gelişimde çok sevindim. Həqiqətən bir sürpriz oldu. Hiç gözləmədim ki, sən bir gün bura gələrsən. Bugünlərim Allah kömək olsun. Rayona gedəcəm. Getdim. Royal burada balinsədədir, xəstəxanadadır. Getdim onun yanına, oradan gəldim bura. İndi də burada bir döner yiyeyim dedim. Bibimin bir dönerini yiyeyim de, bibimin bir xəzəsi var. Bibimizin de adı olacak bibimin döneri. Bibimin döneri. Yani, hələ ki reklamı değişməmişik. Yəni ki bibimin döneri zəfəs edəmişik. Yəni reklamımız böyle geçir ki bibimin döneri. Xeyirli uğurlu olsun, şərli olsun. Sizin izleyicilerimizi, mənə hürmət edin, mənə dəyər verən, mənim için dəyərli olan, sözümün mənası budur ki, mənim için dəyərli olan hər bir izleyiciyə qapım açıldı. Sağ ol, bizim, Allah sağ ol. Kömürleri olsun. Açan hissedseler gelip onların olabilirler. Çok sağ ol. Allah çok çok xeyir versin. Çok sağ ol. Allah razı olsun. Hə, Bibi. Hafız Yumurxanlının çoxlu salamı var. Aleyküm salam. Allah Hafız kardeşinde tezliğine kapısını açsın. Amin. Amin. Qonağım olsun. Amin inşallah. Mən Monik'te gözleyirəm. Bir de Polad ağamızın sağ salamı var. Hamısı bilir bura geldiğimi. Dediler bizde salam deyersen. Polad kardeşe de salamlarımı söyleyeyim. Çok sağ olsun. Allah razı olsun. Her birine. Necə ki beni değerlendirirler. Necə ki beni değer verirler. Ben de onları hele hürmet edirim. Hele değerlendirirler. Çünkü onlar benim kardeşlerim. Kardeşler grubundan sağ soklu soklu salamlar var. Her birinin salamın kucak dolusu alırım. Aleyküm salamlar. Bir de birisiniz de tanıyırsınız da görmüşsünüz de o sizi çekiliş bahsesiyle görüptü. Bizim bir güzel əmimiz var, nəvəm. Onun da sağ soklu salamı var. Çoklu salamlarını söyleyirəm. Aleyküm salam. Allah kömək olsun. Her birine, her birine
hörmətim var. Hər birinə də ki, qucaq dolu salamlarım var. Çox sağ ol. Çox sağ ol. İndi bir döner yeyək mi? Yeyək. Onunla pulunu... On pulu nəvəm göndərəcək. Yaz dəftərə. Nəvəm göndərəcək. Allah köməyin olsun. Sağ ol. Arada bir çəkilişdə dostlar. Zarafat olanda daha çəkilişimiz... Yaxşı olsun. Sağ ol Aybibi, sağ ol. Allah sənin canını sağ eləsin ki, sən hər zaman... Hecaniyədəki plətkanla çay verəcəm. Hər zaman sən ehtiyacı olan insanlara yardım edirsən. Allah canını sağ eləsin, ruzi bərəkətini bol eləsin. Elə bax bu işində, mən davam eləməsəm də sən davam elə. İnşallah. Niyə ki, siz də davam eləyəcəksiniz, siz davam eləməsiniz, biz haradan davam eləyə biləcəyik? Sizin vasitənizlə biz davam eləyirik. Mən bir dəqiqə can atıram ki, ürəyimdə bir miskinlik var ki, mən Firuzə balaya yardım eləyə bilmirəm. İnşallah, Firuzə balanda yardım olacaq. İnşallah, inşallah. Allah biraz işlər düzəlsin, olacaq. Xalqımızı var eləsin. Dünənlərim, yəqin ki, səşişlərdə baxdım, komet yazmışam. Türkiyə 900 manatlıq yardım göndərdik. Allah canların sağ eləsin. Gözəl qardaşların, sizi kimi bacıların, anaların sayəsində Allah hər birindən razı olsun. Qazançları bol olsun. Ruzi bərəkətləri bol olsun. Sağ da burada ancaq bol-bol uğurlar arzu edirəm. Çox sağ ol, Fəhrəli. Bir tənə söz deyim. Buradan, düzdür, intiqam qardaşına danışıram. Buradan efir vasitəsinə intiqam qardaşa böyük təşəkkürüm bildirirəm. Çünki çox gözəl, həm gözəl insan, həm gözəl şəxsiyyət, həm mədəniyyət, həm də ağsaqqallıqda həmişə birinci yerdədir. Ona mən qardaşım demişəm, ölənə kimdir qardaşımdır. Çox Allah onu bizləri çox görməsin, amin. Ailəsinə, balalarına, nəvələrinə çox görməsin. Amin. Təşəkkür edirəm ki, sizə köməkli gələdim. Çox sağ olsun. Çox Allah canını sağ eləsin, bizi qarşıladı, bizimlə bərabər əziyyət çəkdi. Baxı, Praduku aldıq, gətirdik, qapıda papovqaladı, apardıq, verdik. Allah canını sağ eləsin, mən də elə efir vasitəsilə intiqam əmiyə və o işdə mənə dəstək olan qardaş bacılarıma öz minnətdarlığımı bildirirəm. Allah hər birindən razı olsun.
kifayət inşallah. Çaydan sonra da döneri yoxlayalım. Bir-birin döneri, nəfər döneri. Bibondan iki dənəsində hazırladıq. Vasiyyə göndərə bilərəm. Biri Asif qağama göndərim onu. Birini də Fahı qağama. İnşallah. Nənən gözlərinə qurban, ay Fahı. Döner göndereceğim buradan sağa. İyi dönerimizi yap. Çok sağ ol kardeş. Bibinin döneri. Görün ne boydadır. Geçe söyleyin. Yetim doyuran da Bibi bu. Bibinin döneri hakkı lezzetli. Lezzet. Gelin bu Bibinin dönerini yiyin dostlar. Yemeğe değer. Değerli izleyicilerimiz, bugün olan çekilişimizi yeşillaşdırdık. Çok şad oldum, geldim. Bibinin dönerinden de yedik. Çok dadlı, lezzetli döneri var. Allah çok çok iyi bilsin, ay Bibi. Allah canını sağ eləsin. Geldim size de əziyyət verdim. Allah rızı bərəkətinizi bol eləsin. Çekilişimiz elə burada yeşillaşdı. Çekmek bizden, like vermekte. Sizlerden. Allah sizlere olsun. Bu cür videoların devamını görmek istersinizsə, videonu beğenin. Ve en esası kanala abone olun.